kapıları öldürürdüler. Kanal 13'te bu defeki qonaq Haqq Ədalət Partiyası sədrinin birinci müavini, polkovnik İsa Sadıqov olub. O, Qarabağ müharibəsi və ondan öncə baş verən 2016-cı il aprel döyüşlərindən danışıb. Polkovnik bildirib ki, 2016-cı ildə biz hədəf və məqsədlərə çata bilmədik. Əməliyyatlar başladı və itkilər verdik. Buna görə də başladığımız yerə geri qayıtdıq. O, əlavə edir ki, aramızda xəyanətkar vardı və onlar göstəriş verərək əskərləri o istiqamətə yönləndirdilər. Bəs o cinayətkarlar niyə cəzalandırılmadı? Ətraflı İsa Sadıqovun öz dilindən dinləyək. 2016-cı ildə həmən o, bunların qeyd etdiyi kimi o qələbə çaldıq, ermənilər belə üzr istəyirəm bizim gücümüzü gördü, ordumuzun mən nə bilim belə uğurlar əldə etdi və s. Bunlar hamısı yalandı. Nəyə görə? Ona görə ki, qoyulan o hədəf və məqsədlərə çatmadı. Əməliyyatlar başladı əməliyyatlara. Başlayaraq biz itkilər verdik, geri çəkilərək də. Və elə harada başladıq, orada da qaldıq. Yaxşı, onda sual yaranır. Əgər elə edirsə, o əməliyyatlara ehtiyac var idi mi? Əgər siz heç bir nailiyyətlər əldə etmədiniz. Əgər həmən o əməliyyat böyük itkilərlə uğursuzla nəticələndi. Onda yaxşı, o həmən o əməliyyatlara rəhbəri edən, o əməliyyatları hazırlananlar cəzalandırıldı mı? Cəzalandırılmadı. Amma mən deyim, kimdir o xəyanətkar? Burada bir mənalı şəkildə bunu heç kəs etiraz edə bilməz. Kanal 13-dən xüsusən xahiş edirəm. Əgər kimsə etiraz edir Müdafiə Naziri ilə, xüsusən də rəhbərlikdən. Hansı səviyyədə istəyirsiniz, hətta nazir səviyyəsində dəvət edin bura. Bunu araşdıraq, hamı da görsün və bilsin 2016-cı ildə nələr baş verdi və niyə o böyük yütkülər baş tutdu. O xəyanətkar həmən o şəxsdir ki, o istiqaməti, hücum istiqamətini müəyyənləşdirdi və o göstərişi verdi. Əgər Nəcməddin etdisə, Nəcməddindir. Əgər korpus komandiri... Siz hərbiçisiniz, sizcə kim etdi bunu? Bu xəyanəti deyəcəm indi. Əgər bunu korpus komandiri o istiqaməti seçibsə, deməli korpus komandiridir. Amma hər halda... Hətta korpus komandiri də o istiqaməti seçsəydi, qərargah rəisi buna imkan verməməli idi. Nəyə görə? Ona görə ki, axır qərargahda da o düşmanın tam məlumatları var. Həmən o hücumlar da o məlumatlar, kəşfiyyat məlumatları əsasında müəyyənləşdirilir. Deməli, qərargah buna imkan verməməli idi. Nəyə görə? Ona görə ki, orada ön xəttdə düşmandan, düşman o kəşfiyyat məlumatları qərargahda da var. Əgər korpus komandiri bunu özlərinə götürüb verib, deməli, o da haqqı yox idi o istiqamətdən hücuma keçmək. Hətta əgər qərargah rəisi bilərək üçün orada həmən o istiqamətdə düşman bizdən, düşmanın qüvvələri, imkanları bizdən üstündür, korpus komandiri imtina etməli idi. Başa düşürsünüz mü? Korpus komandiri o göstərişdən, əmirdən qərargah rəisinin İmtina etməli idi. Nəyə görə? Ona görə ki, korpusun məsafəsində hər bir qərar, hər bir əməliyyatlar, o əməliyyatlara, o qərarlara bilavasitə məsuliyyət daşıyan o korpus komandiridir. Başa düşürsünüz mü? İmtina etməlidir, yox deməlidir, istifa verməlidir. Amma bilərək ki, orada böyük uğursuzluqlar baş tutacaq, o istiqamətdə hücuma keçməməli idi və hücumların, həmən o savaşın gedişatı da, nəticələri də göstərdi ki, bəli, ən böyük səhv və ən böyük xəyanət məhz orada baş tutmuşdu. Həmən o istiqaməti seçən o xəyanəti etmişdi. O da bəllidir ki, hələ 10 gün əvvəl o əməliyyatlara hazırlıq gedirdi. Əgər 10 gün əvvəl o əməliyyatlara hazırlıq gedir və həmən o əməliyyatları, döyüş xəritələrini, döyüş əmirlərini baş qərargah təsdiq edirsə, deməli, onlar əvvəldən artıq düşmana bəllidir. O istiqamət də, o hücuma çəkən qüvvələr də. Ermənilərə satılıb. Bu 100%.